olmadı. Bəs bu aksesuarların pulunu çatmadı almağa. Nə qədər pulun qalıb ki? Deyəsən 20 manatım qalıbdı. Gözləm, dəqiqə mən idarə edəcəm. Salam, bu mal aksesuarlar mərkəzidir. Aha, çox gözəl. Mənə telefonunuz üçün naşnik powerbank. Əvvəl, naşnik lazımdır. Ay qız, dayan görüm, bu pulla o qədər şey ala biləcəyik. Mobimolda artıq hər şey mümkündür. Hətta çatdırma xidməti də. Sifarişini ünvanına yaxın metro stansiyanın daxilinə qədər gətirirsən üçün. Abəli, gəlin. Ay qız, sana getdin. Aksesuarların gəldi. Çox sağ ol, əziyyət çəkdim.